Azərbaycana çoxlu-çoxlu salamlar. 23-cü Beynəlxalq Psixoloji Danışmanlıq Konqresindəyik. Azərbaycan təmsilən gəlmişik. Mən və Elnur müəllim Psixologiya Elmi Tədqiqat İnstitutu adından və təbii ki, Qulahiyyədə Narınc ailəsinin böyük bir əməyi var. İnstitutda apardığımız iki böyük tədqiqatı təqdimat üçün gəlmişik və həqiqətən də görməlidirlər ki, biz nə qədər xaricin tədqiqatlarına dayansaq da, onlardan misal çəksək də, əslində öz ölkəmizdə aparılan tədqiqatlar və alınan nəticələrə böyük ehtiyac var və düşünün, psixologiya sahəsinin inkişafında bunun əvəzi olmayacaq və bunu da ilk psixologiya elmi tədqiqat institutu elədiyinə görə böyük qürur duyuram və fəxr edirəm ki, mən də orada elmi işçiyəm. Çox dəyərli görüşlərimiz oldu. PDR dediyimiz psixoloji danışmanlıq və rəhbəri 33 ildir fəaliyyətdə olan və Amerikadan sonra ikinci yerə çıxan bu qurumla böyük əməkdaşlıqlar, memorandumlar imzalandı və gözəl layihələr. İnşallah ki, əli dolu gəlirik. Mən psixoloji danışmanlıqla çalışıyorum. 7 tane şubemiz var Azerbaycan'da. 3 ilçelerde, 4'ü ise Bakü'de, başkentte. Burada hem ailelere yardım gösteriyor, aynı anda çocuklara. Emeğinize sağlık.